Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Hollywood ulduzu Jean-Claude Van Damme'ın oğlu Christopher Van Damme sosial şəbəkə hesabında paylaşım edib. O bir müddət əvvəl ailə həyatı qurduğu Azərbaycanlı musiqiçi Suad Hacızadə ilə yeni fotosunu paylaşıb. Christopher paylaşımına bu sözləri də əlavə edib. Biz birlikdə böyüyürük, mən səni sevirəm Suada. Qeyd edək ki, Suada ilə Christopher bu ilin iyunun 17-sində Azərbaycanın Türkiyədəki baş konsulluğunda doğmalarının iştirakı ilə baş tutan nikah mərasimində ailə həyatı qurub.